İstanbul görüşü maraqlı keçdi və çox açıqlamalar verildi görüşlə bağlı. Düzdür, orada əldə edilən nəticə və qərarlaşdırılan məsələlərə tam da riayət edilir deyə bilmərik, amma yenə də ən azından hansısa xəbərlər, hansısa yeniliklər var müharibənin dayandırılması ilə bağlı, iki tərəfin razılığa gəlməsi məsələsi. Məsələn, mən ötən gün xatırlayıram, Padalyakın açıqlaması olmuşdu Kırım məsələsi ilə bağlı. Bəli. Kırım və Sevastopol razılığa gəliblər ki, bir 15 ildə bu məsələ uzanacaq, danışıqlar aparılacaq. Görünən odur ki, tərəflər hardasa kompromisə gələ bilirlər. Sizcə bu görüşdən sonra nələr baş verəcək və bugün də davam etdirilməsi gözlənilirdi. Niyə bir xəbər yoxdur hələ ki? Əslində, dünənki görüş çox əhəmiyyətlidir. Ən az o baxımdan ki, dünənki görüş Türkiyə diplomatiyasının aktivinə yazıla biləsi bir görüşdür. Və əvvəlki görüşlərdən fərqli olaraq bu görüşdə məsələlər və o düyün nöqtələri müəyyən qədər çözülməyə doğru getdi və ölü nöqtədən deyək ki, proses tərpəndi. Ən azı verilən açıqlamalardan və duyumlardan biz bunu görürük və nədən tərəflər müəyyən qədər mövqeləri yaxınlaşdırmağa meyil elədilər və bunun səbəbləri nədir? Məncə bu səbəblərə toxunub sonra ona keçsək daha yaxşı olar. Bilirsiniz ki, fevralın 24-də Rusiya Ukrayna qarşı hərbi əməliyyatları başlayanda konkret olaraq mövqeyini açıqladı, səbəbləri dedi və bunun 3 istiqamətdən və hədəfləri olduğunu aşkar göründü. Bunların birinci hərbi hədəflərdir, ikinci siyasi hədəflərdir Rusiya dövləti baxımından, üçüncü strateji hədəflərdir. Hərbi hədəflər bəlli idi. Rusiya ordusunu, Ukrayna ordusunun tamamilə məhv edilməsi, denasifikasiya dedikləri proses buydu. Ukraynanın ordusunun 4 gün müddətində məğlub edərək Ukraynanı tam olaraq nəzarətə almaq və bütün müqavimət nöqtələrini söndürmək, bu işi bitirmək, yəni Ukrayna ordusunu ləğv eləmək, Kiyevi tutmaq və orada Rusiyaya yaxın qüvvələrdən ibarət oyuncaq bir rejim formalaşdırmaq və bunun davamı olaraq həmən rejimlə, yəni hal-hazırdakı hakimiyyətin devrilməsi və yerinə yeni qüvvələrin gətirilməsi Rusiya meyilli. Ondan sonra Rusiya və Ukrayna arasında yeni müqavilələrin imzalanması, ittifak dövlətinin Belarus kimi yaradılması və bunun gələcəyə yönəlik anlamı keçmiş SSR-nin bir formada bərpası, yəni Ukrayna ram ediləndən sonra digər ölkələrin də artıq bu ittifak dövlətinə qoşulması ciddi bir problem yaratmırdı. Biz bunu uzun zamandan bəri Rusiya informasiya məkanından demək, yayılan xəbərlərdən görürük. Əslində bu Rusiya prezidentinin də dilindən müxtəlif formalarda ifadə olunmuşdu. Və biz nəyi gördük? Və strateji olaraq Rusiya NATO qarşısında bir kərə dekabr ayından Amerika və Qərb qarşısında tələblər qoymuşdu. Bu NATO-nun şərqə doğru genişlənməsi qarşısında alınması, NATO-nun özünün 97-ci il sərhədlərinə geri dönməsi, Ukrayna ilə bağlı konkret mövqələr vardı və bu tipli məsələlər, yəni Rusiya strateji olaraq dünyada çox qütblü bir dünyanın yaranmasından maraqlı olduğunu göstərirdi və elan edirdi və burada Amerika, Çin və onlardan başqa Rusiyanın da ayrıca bir güc olaraq təqdim olunmasına çalışırdı. Və biz nəyi gördük bu müddət ərzində 35 gündə? Hərbi hədəflər tamam alınmadı, Kiyev işğal olunmadı, Ukrayna ordusu dağıdılmadı və biz əksin nəyi gördük? 250 mindir Ukrayna ordusuna təxminən 350-400 min nəfərlik səfərbərlikdən gələn qüvvələr qoşuldular və bunlar silahla təmin olundular, təlim edildilər və Ukrayna ordusu çox ciddi müqavimət göstərdi və olduqca yüksək bir motivasiya var. Cəmiyyət, ordu və bütün Ukrayna xalqı, dövləti bərabər bir müqavimət təşkil edədi. Siyasi hədəfləri qeyd elədik. Artıq Zelenski və onun hakimiyyəti qorundu. Ukrayna xalqı öz hakimiyyətinin ətrafında birləşdi və işğala qarşı dirəndi. Strateji baxımından baxdığımızda Rusiya heç bir qazanç demək olar ki, əldə eləmədi. Əksinə, çox ciddi şəkildə itkilərə məruz qaldı. Bu birincisi nə idi? Ukraynanı öz ərazilərinə qatacaq və Ukrayna dövlətin ləğv edəcək deyə bir Ukrayna məsələsi vardır Rusiyada birisi də. Ukraynski vapros deyirdilər. O məsələni həll edə bilmədilər. Və Ukraynanı Rusiya qatmaq, ona yaxınlaşdırmaq əvəzində Ukrayna tamamilə uzaqlaşdı. Bu savaşdan sonra 10 illiklər lazım gələcək ki, bu iki dövlət və xalq arasında münasibətlər təmir olunsun. NATO 97-ci sərhədlərinə çəkilməli idi.
bu baş vermedi. Əksini biz neyi gördük? Artık NATO'nun şərq cinahına, bu Baltikan ülkeler olsun, Polşa olsun, Rumuniya olsun, Slovakya ve diğer Bulgaristan olsun. Bura NATO əlavə F-35'ler daxil, 5-ci nesil qırıcı təyyarələr daxil, ən müasir silahların bura əlavə elədi, yerləşdirildi və minlərlə əskər bu hissələrə yerləşdirildi, dislokasiya olundu. NATO 97-ci il sərhədlərinə çəkilsin deyə onu uzaqda tutmağa çalışan Rusiya əslində daha güclənmiş bir NATO'nun öz qonşuluğunda gördü və buna paralel olaraq Finlandiya və İsveç artıq bu bir tərəf ölkələr verən NATO'ya üzvülüklə bağlı fikirlər səsləndirməyə başladı və nəhayət iki ciddi uğursuzluq alındı. Bu birincisi çox ciddi beynəlxalq izolyasiya və sanksiyalar oldu. İkincisi Rusiya özünün dövlət büdcəsinə vəsait gətirən ən ciddi rıçaqlardan məhrum olunmaq üzrədir. Bu enerji daşıyıcıları sektorudur ki, bu birisi ki Avropanın təxminən yarıya qədər enerji daşıyıcıları Rusiya tərəfindən təmin olunur və ən ciddi məsələlərdən biri indiyə qədər çox güclü Rusiya ordusu, Rus ordusu, güclü Rus silahları MIF-i xeyli dərəcədə ciddi zərbələr aldı və Rusiya müdafiə sənayesi kompleksinə, yəni hərbi texnikaların satışına ciddi şəkildə zərər dəydi. Və bu Rusiyanı əslində məcbur elədi ki, Ukraynada başlattığı əməliyyatları müəyyən qədər korrektələr eləsin. Biz bunu ayın 25-də Rusiya Baş Qərargah rəisinin mavini Ruskoyun dilindən və iki gün öncə də Müdafiə Nazirinin mavini Fomenkanın dilindən biz Kiyev və Çernigovdan qüvvələrimizi geri çəkirik və bizim əsas diqqətimiz Donbas ətrafına yönəlir. Amma siz bayaq dediniz, dünənki görüşdə ateşkəs razılaşması olmadı. Diqqət elədiyisə, azalacağı ilə bağlı bir azalacağı fikirlər deyildi, amma Rusiya nümayəndətinin başçısı, Putinin köməkçisi bildirdi ki, bizim bugünkü danışıqlarımız ateşkəs rejiminin əməl olunması demək deyil, ateşkəs yəni davam eləyəcək. Necə ki, axşam Çernigovda, Kiyev ətrafında, o siz də qeyd elədiyiniz ərazilərdə bu yenə artilleriya və aviasiyadan atışlar həyata keçirildi. Oktay bəy, dünənki danışıqların ilkin nəticəsi olaraq belə bir ehtimal varmı ki, Ukrayna bəzi ərazilərini güzəştə getmək fikrindədir? Mən düşünmürəm. Çünki, məsəl üçün, Kırım söhbətinin 15-20 il bundan sonraki mərhələyə qədər uzadılması bizdə belə bir təəssürat yaradır. Yox, sanki adamda belə bir fikir formalaşır ki, hə, əsas məsələ heç olmasa Donbasa qədər çəkilsin Rusiya hərbi qüvvələri. Siz əgər diqqət edirsinizsə, Ukrayna prezidentinin çıxışlarındadır və bu danışıqları aparan nümayəndiyyətin üzvlərində əksəriyyətin fikirlərində ana bir xətt var. Ukraynanın 1991-ci sərhədləri daxilində bütün məsələlər öz həllini tapacaq. Hə, biraz gec, biraz tez o başqa bir mövzudur. Çünki siz əgər diqqət elədirsə, dünən nümayəndiyyətin başçısı David Araxamiyanın açıqlamasında belə bir məqam keçdi. O bildirdi ki, bəli, bu danışıqlarda müəyyən razılaşmalar var. Ukrayna özünün əslində təkliflərini dünən təqdim elədi və biz görürük ki, artıq 4-cü mərhələ danışıqlarda Ukrayna getdikcə öz mövqelərini gücləndirir. Çünki döyüş meydanında Ukraynanın kifayət qədər artıq ciddi uğurları var və Rusiyanın planı pozulub. O baxımdan Ukraynanın əli güclənib və Ukrayna əslində Rusiyanın irəli sürdüyü bəzi deyək ki, tələbləri qəbul edir. Bu hansılardır? Ukraynanın bitərəfliyi və neytrallığı məsələsidir. NATO üzvülüyü ilə bağlı. Zaten siz bilirsiniz ki, Ukraynada NATO ilə bağlı ciddi bir həyal qırıqlığı yaşandı və bir maksimalist gözləntilər var ki, NATO doğrudan da savaş başlayanda Ukrayna hava səmasını bağlayacaq və Rusiya təyyarələrini və qanadlı raketlərin burada uçuşuna mani olacaq və Ukrayna daha az dağıntılara və itkilərə məruz qalacaq. Bunlar baş vermədiyinə görə Ukraynada artıq bu savaşın gedişində özünün mövqələrində müəyyən korrektələr elədi. Və bu baxımdan dünən Ukraynanın təklif elədiyi əslində kifayət qədər mən düşünürəm rasional bugünkü şəraitdə, şərtlər daxilində rasional bir davranış idi. Çünki burada elə bir əslində savaşın 35 gün davam etməsi və Rusiyanın ciddi bir əslində irəliləyiş əldə etməməsi Ukrayna üçün bir uğurdur. Bəs mən ona görə fikirləşirəm ki, fürsət düşmüşkən niyə, əgər güclüsənsə, müqavimət göstərirsənsə, niyə Kırımı da həll eləmirsən? Yox, müqavimət göstərə bilərsən, amma Ukraynanın gücü və hücum silahları o səviyyədə deyil ki, ordusu da bu saat o səviyyədə deyil ki, Rusiyanın bütün qüvvələrini həm Kırımdan, həm də Donbasdan vurub çıxarda bilsin. Ukrayna müdafiə olunub və mövqelərini qoruyub. Amma Ukraynanın əslində təklif elədiyi məsələ nədir? O təhlükəsizlik qarantiyası məsələsidir.
Onun məğzi bundan ibarət ki, Ukrayna təklif edir ki, 94-cü il Budapeşt anlaşmasından fərqli olaraq bu dəfə Ukrayna NATO-ya üzvlük məsələsinə baxmır, bir tərəfliyin elan edir, amma ona çox ciddi təhlükəsizlik garantiyaları verilməlidir və bu garantiyanın statusu və forması bugün mövcud olan formalardan fərqlənməlidir. Bugünkü təhlükəsizlik sistemindən fərqlənməlidir və onlar təklif edirlər ki, BMT'nin 5 daimi üzvü ki, ora Rusya'da daxildir və bunlardan əlavə Türkiyə, Kanada, Polşa, İsrail və Almanya'da garantör dövlətlər olsun və orada vacib bir məqam var. Və əgər Ukraynaya hansısa bir dövlət tərəfindən onun ərazi bütövlüyünə, dövlət müstəqilliyinə təhdid olacağı halda bu garantör dövlətlər 3 gün müddətində üzərinə düşənləri etməlidirlər və Ukraynanın hava sahəsini bağlamağa qədər getməlidirlər və onu müdafiə etməlidirlər. Sözü gedən ölkələr hazırda marağındadır mı qarantor rolunu oynamağa? Hər halda bu sabah, əgər bir hadisə baş versə, onlar zamin duracaqlar mı? Vallahi ona o suala cavab vermək bir mənalı dövlətlər adından çətin məsələdir, amma məncə İndi yeritdikləri siyasətə baxaraq biz nə edə bilərik? Əslində, indi yeritdiyi siyasətə baxaraq, orada bir neçə dövlət var ki, əlbəttə ki, onların davranışları müəyyən suallar və Ukrayna tərəfdən narahatlıqlar, narazılıqlar doğurur. Amma bütün hallarda Ukrayna bütün bunlara göz ardı edərək, məsələn, Çin kifayət qədər bu məsələlərdə təmkinli davrandı, doğrudur. Formal protokol bir açıqlaması verdilər ki, onlar Ukraynanın ərazi bütövlüyünü dəstəkləyirlər. Çünki özlərinin də bir Tayvan, Tibet, Uyğur, Sincan vilayəti kimi problemləri var. Amma Çinlər. Rusiyaya dəstək göstərmələri ilə bağlı xəbərlər də yayılır. Düz təsdiqini tapmadı, hər iki tərəf də bunu inkar elədi. Bəli. Yenə də Təbii, Rusiyada əslində ən böyük gözlənti elə məhz bu savaşa başlayanda Çin tərəfindən bir mənalı dəstək görəcəklərlə bağlı gözlənti idi ki, bu baş vermədi. Çin kifayət qədər bu məsələlərdə tədbirli və ehtiyatlı bir dövlətdir. Çox düzgün də hesablayır. Çünki Çinin Rusiyanın bugün müttəfiq görünməsinə baxmayaraq, Çinin özünün gələcəyə yönəlik planları var. Bu, Rusiyanın şərq ərazilərinin, Sibir, Tayqa və uzaq şərq ərazilərinə bağlı onların planları var gələcəyə yönəlik. Bu, 10 illərin məsələsidir. O baxımdan onlar Rusiyanın güclənmiş bir Rusiya olmasını istəmirlər. Çinin əslində marağı Rusiyanın, Qərbin və Amerikanın qarşısında dayanması ilə bağlı marağı var. Amma çox güclü Rusiya ona lazım deyil. Ona müəyyən qədər zəiflədilmiş, amma yenə də müqavimət göstərən bir Rusiya lazımdır. O baxımdan hal-hazırdakı format müəyyən qədər bugünkü dünyanın gerçəkliklərini əks elətdir. Orada əlbət ki, Ukrayna bir mənalı dəstək verəcək səmimi şəkildə dövlətlər də var. Ki, bunlardan biri Türkiyə ola bilər. Türkiyə birisi ki, kifayət qədər hər iki dövlətindən əlaqəsini saxlayaraq, eyni zamanda bir mənalı şəkildə də Ukraynanın ərazi bütövlüyünü dəstəklədiyini elan etməklə bu prosesə qoşulub. Orada Polşa var, Amerikanın özü olsun, deyək ki, İngiltərə və digərləri. Əslində, orada Ukraynanın qoyduğu tələblərdən biri budur ki, qarantör dövlətlərin heç birinin də veto hüququ olmayacaq. Yəni, orada qərarlar qəbul olunacaqsa, bu, deyək ki, sadə səs çoxluğundan qəbul olunacaq. Yəni, o deməkdir ki, o BMT Təhlükəsizlik Şurasında mövcud olan hal-hazırda təhlükəsizlik sistemində fərqli bir sistem təklif edirlər. Bu da o ki, qaldı Kırım məsələsi 15 il əslində məncə bugünkü reallıqlardan Ukrayna çıxış edib deyil. Öz qüvvələrində və qərbdən gələcək dəstəyi ilə hesablayaraq məncə onu təklif edir və Rusiya cəmiyyətinin, Rusiya siyasi rəhbərliyinin bu məsələyə baxışını da bilərək elə bir vəziyyət yaratmaq istəyirlər ki, Rusiya cəmiyyəti Rusiyanın Ukraynada tam bir mənalı şəkildə məğlub olduğunu düşünməsin. Əslində, Rusiya siyasi rəhbərliyinə daha çox, mən düşünürəm, hərbi rəhbərliyində Ukraynadakı uğursuzluqlar başa düşülür və ona görə də müəyyən qədər korrektələr etməyə çalışırlar. Bu, ən azı ayın 25-də Rutskoy tərəfindən səsləndirilən ki, əslində bizim Ukraynanı işğal etmək kimi bir niyyətimiz yox idi. Bizim əsas hədəfimiz Donbas ərazisidir, Donetsk və Lugansk əraziləri ilə bağlıdır və bizim diqqətimiz ora yönələcək. Hədəfimiz də odur. O deməklə hədəfi kiçiltdilər əslində. Həm də sabah orada müəyyən bir uğur olsa, Rusiya cəmiyyətinə təqdim olunsun ki, bəli, biz gördünüz, bizim hədəfimiz əslində bütün Ukrayna deyildi. Bizim hədəfimiz elə Donbas idi, oradakı əhalinin müdafiə olunması idi, onların həmən o nazistlərdən xilas edilməsi idi ki, biz bunu elədik və müəyyən uğurlarımız da var. Amma orada məsələ belə qoyuruq ki, 15 il müddətində bu məsələlərlə bağlı danışıqlar aparılacaq. Yəni 15 il müddətində də hər halda
hansı dövlətin harada olacağını da, bu da bir başka bir mövzudur. Kim ne kadar inkişaf edir, kim ne kadar zayıflayacak. Herhalde burada Ukrayna'nın şansı daha çoxdur. Bir məsələdə də sizin fikrinizi eşitmək istərdik. Putin-Biden görüşü ilə bağlı Amerika Birləşmiş Ştatlarının rəsmiləri məsələ ilə bağlı münasibət bildirdilər və dedilər ki, burada deeskalasiya məsələsini qəbul etməlidir Rusiya tərəfi və eyni zamanda diplomatiyaya hazır olmalıdır Vladimir Putin. Ondan sonra ola bilər ki, bu görüş baş tutsun. Sözü gedən görüş bəs nəyi dəyişə bilər əgər reallaşarsa və reallaşma ehtimalı çoxdur mu sizcə? Hansı mərhələdə artıq Biden bu qərarı qəbul edəcək ki, hə, Vladimir Putin'dən görüşsə yaxşı olar? Əgər Ukraynada atəş bir dəfəlik dayansa və Rusiya özünün o işğalçı hərəkətlərindən əl çəksə, qoşunlarını Ukrayna ərazisindən çıxartsa və ən azı 24 fevraldan sonra işğal etdiyi Xerson, deyək ki, Melitopol və digər əraziləri də boşaltsa, ondan sonra diplomatiyaya qapısı daha geniş açıla bilər. Açıqçası mən bundan sonraki dönəmdə də Amerikanın birbaşa sahəyə yenəcəyini düşünmürəm. Onlar hələ gözləyəcəklər ki, Ukrayna ilə Rusiya arasında müəyyən qədər bu proses geçsin və Amerika lazımı anda bu məsələyə müdaxilə edə bilər. Çünki Amerika o zaman müdaxilə edəcək ki, əslində Rusiya qeyri-rəsmi olaraq özünün belə də məğlub olduğunu qəbul etsin. O çətin olacaq. Yəni hal-hazırda biz ki, Rusiya siyasi rəhbərliyi və xüsusilə də onun prezidenti bu tip məsələlərdə onun mövqeyi biraz fərqlidir. Və ona görə əslində bu elə danışıqların bu cür dünən də siz qeyd elədiyiniz kimi əslində nəzərdə tutulurdu ki, 2 gün davam etsin. Amma görünür Rusiya nümayəndə heyəti Ukrayna tərəfindən təklif olunan gündəliyi artıq Rusiya siyasi rəhbərliyi ilə müzakirə edəndən sonra bu məsələlərə qayıdacaqlar.